Allah'a maktala olsun. Bence benim onlarla Allah şifa versin. Elhamdülillah, anamıza yaxşı, operasyonda yaxşı çıxdı. Palataya köçürdü. Dua sonra gəlirdik biz tanıyan, tanımayan əkliklərimiz. Dua da bolilər. Allah da Allah xanadanlar gözü, yaxşılıklar nəsib qısın. Allah da rahmatı və bərəkəsi olsun. Çıxart xanadanda bundayı. Ağır küllər olmasın, yaxşı küllər bularsın. Dua tərəf qoşdik, sabahı biləsizlər. Allah ki, yaxşı görgən bəndəsin dualarını qabıl qıladı. Allah ki, götərilgən qollardır, əlbəttə qabıl qıladı inşallah. Çünki hər birimiz dua soruyumuz, dua tələb qılamız. Mən həm mənəsilərdən dua tələb qılamadım. Şüqa Allahdan, fəqat biz Allah ki, dua qılıb, dua soruyumuz. Bilməyimiz ki, içimizdə qaysıdır insandır, bir gün Allah yaxşı gördürgən bu işimizdir. Və ki, qaysıdır insandır, duaları qabıl qıldırgən bu işimizdir. Çünki bəlkə bir imanlarla Allah şifa versin, müşkülü qollarla Allah yardım edersin.